Hörmətli tamaşaçılar, hazırda paytaxtda Bakıda və Abşeron yarımadasında müşahidə olunan hava şəraiti ilə bağlı Milli Hidrometeorologiya Departamentinin Hidrometeoroloji Proqnozlar Bürosunda olan əməkdaşımız Elman Bakuvi canlı olaraq bizə məlumat çatdıracaq. Buyur Elman, salam, eşidirik səni. Bizə hava şəraiti ilə bağlı son məlumatları zəhmət olmasa çatdırardın. Hazırda Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Hidrometeoroloji Proqnozlar Bürosunda yaradılan qərargahdayıq və yanımızda Proqnozlar Bürosunun şöbə müdürü Vəfa Məmmədovadır. Vəfa xanım, buyurun, hazırda havanın temperaturu necədir? Küləyin sürəti artıq ölçülübmü? Vəziyyət hazırda necədir? Aha, hər vaxtınız xeyir olsun. Bəli, əvvəlcədən verildiyi məlumata görə artıq göründüyü kimi Respublika ərazisində və Bakı və Abşeron yarımadasında qeyri-sabit hava şəraiti davam etməkdədir. Küləyin sürəti 35 metr/saniyədə ölçülür. Dalğanın hündürlüyü 6,2 metrə çatmışdır. Yağıntılara gəldikdə isə Azərbaycanın bəzi rayonlarında artıq qar yağması müşahidə olunur. Bakıda və Abşeron yarımadasında artıq yağıntı sulu qara keçmişdir. Növbəti saatlarda vəziyyəti necə dəyərləndirirsiniz? Çünki siz öncədən də bildirmişdiniz ki, yanvar ayının 18-inə və günorta saatlarına qədər bu hava şəraiti davam edəcək. Bəli, Respublika ərazisində artıq ayın 18-ində gündüz saatlarında yağıntılar tədricən kəsiləcək. Lakin Xəzər dəniz akvatoriyasında bu proses 18-inə davam edəcəkdir. Bu da onu deməyə əsas verir ki, tərdib etdiyimiz xəbərdarlıq, yəni qeyri-hava şəraiti və güclü külək haqqında tərtib etdiyimiz xəbərdarlıq 18-də də öz qüvvəsində olacaqdır. Mütəmadi olaraq dövlət qurumlarından məlumat verirsinizmə hava şəraiti ilə bağlı? Çünki bilirsiniz, bir sıra dövlət qurumlarında, xüsusən də dövlət nev şirkətində SOCAR-da təxliyələr oldu və insanların dəniz şəraitində işləyən insanlar bu günləri işə çıxmayıblar və məktəblərdə tətil elan olunub. Mütəmadi olaraq bu qurumlarla əlaqə saxlayırsınızmı? Bəli, əməkdaşlarımız tərəfindən yığılan, alınan, tərtib olunan bütün məlumatlar mütəmadi şəkildə lazım olduqca aidiyyatı orqanlara çatdırılır. Təşəkkür edirik, çox sağ olun və biz təbii ki, növbəti saatlarda, efirlərdə də sizdən bu məlumatları alıb tamaşaçılarımıza çatdıracağıq. Bizdən bu qədər.